Əli o səhpatenin ardını davam edə bilmədi. Çünki gəlin seriallara baxırdı. O nu nə rahat etmədi. Binanın damına da çıxa bilmədi. Çünki qol bağlı idi. Bu şü nur no, evde tapa bilmedin. Odur ki indi de patvala indim. Ki burada da bazı sürbetleri bir getirim. Bir defa bu konuşulara dedim ki gelin el ele verey bir beş on manat pul elde edek ve bu patvalı bir təmizlətdirək dedilər vaşına atəvi patqalı niyə biz təmizlətdiririk dedim əbacı bax bu biz kirik biz çıxırıq soyuğumuz motorumuz yanında bu çirkəvin içindən biz buylanıb keçirik təmizləməyəkmi yox. Yo, yo, mən yazıçdada hanı o qədər güc ki, həm oxu, həm yaz, həm də gəl padvalı qaz təmizlə. Mas. Amma bir dəfə bu padvala mən düşmüşəm. Hələ illər uzun bundan öncə. Atdım qələmi yerəcə ki bir damcı su əldə edə bilmirik. Hökumətə də bu haqqda desək belə cəmət ala bilmirik. Buna səbəbi bir namə yazdım. İcra hakimiyyətinə yollandım. Və evet, dədi. Bir cühfərdən yaralmışdır bütün alam. 1. bədən üzvüdür bəşər və adam. bir üzvü dətlərə salarsa ürəskar başqa üzv yerində tutar mı? qərar. özgənin halına əgəl qalmazsan yaraşmaz adına dilsin itsan məqbu fikirlərlə yollanmışdım mən icra hakimiyyətinə ki gəlin yardım edin ey sandır bu xalqa bu xalqı su ilə təmin edin ay hərək ay həşir təbtilər Şəhərdən feyzab olub, səslərini birəs yüksəltdilər. Sonra seni qəbinetlərdəcə əyləştdilər. Yəni kreslolarını əyləştdilər. Biz də qəpik-qəpik, qəpik-qəpik pul toplatdırdım mən, düşdüm qapı-qapı daha doğrusu, pul yığmağa ki, bu durbaları dəyişdirək bizimə su yeterək. Nə isin? Daha doğrusu. Hülâ səki bir-bir qapıları döydün. Biri verdi, biri deyindi. Biri əl çəkdi, biri hardan alım? Biri dedi, qadan alım. Yaxşı elədin, yaxşı işdir. Hülâ səki birinin də qapısını döydü. Ondan da bir Zaman məsələsi var idi. O söhbətdən söhbət açı söylədi. Yadında var? Bir zamanlar məni təqdir edirdi. Oğluna tərbiyə verə bilmirsən deyə müəllim əsirdi. Mən nə edə bilərdim ki? Allah mənə belə şuluq evlad verir. Haq da görür ki, gecələri ayaqları u uşağa, o uşağı tapıb evə gətirməmiş. Qalbi mi dincəltməyir. İndi uşaq şuluqdur mənim ilə. Mən mə Allahdan belə bir evlad istədim. İstəyimi vermədi. Bu sınağı yaşa dedi. Həmin ərafədə o da oğlundan at çekmeyecim. manasını da demeyeceğim. Çünkü gonşunu siz özün kimi. Sadəcə nədən nə doğur onu izah edəcəyəm. dedim görürsən mi? Bax sən tərbiyə vermişdin, böyütmüşdün. Amma hansı yaşda? Ondan sən üzülmürsən. Gerek bunu mənə deməyeydi, deyə. Arı dəft. Dedi bil. Gülmə qonşuna, gələr başına. Laq eləmə qonşuna, gələr başına. Şəkk etmə qonşuna. Artıq bunu bilirəm ki, bu şəkk etmə nə deməkdir. Bir gün gələr başına. Bunu sən bilməlisən. Bu çirkabdan üzünü yuyub təmizləməlisən. Belə bir hadisə də bir dəfə mənim üz başıma gəldi. Ayaqlarım o tərəfə çörəy almağa gedirdi. Birdən ayağım vuruldu. Dedim, "Fələk nə oldu?" səvitməyəcək. Söhbət kəsildi. Yəni vəqlə söhbət kəsildi. Və mən getdim. Körəyimi alıb geri döndüm. İl həmin yerdi. Ayağım burxulan yerdə. Başımı qaldırdım ikinci mərtəbədə. Baxan qonşu ya. Dedi. Yəni həmin ikinci mərtəbədə baxan qonşunun birinci mərtəbəsində Bun altı səsinə yaşayan qonşular vardı. Qızları çox idi. Amma evdə səliqə, zəhman yox idi. Pəncərənin pərdəsinin bir zənə sapı bağlansa, beş bağın sallaq edir, sallaq olardı daha doğrusu. İndi burada bir kirayədə insan yaşayır. Bu da sanki elə bir ona bənzəyir. Odur ki bunlara lağ edib mən qonşuya dedim: "Bu da deyəsə ev yesənim yalı kimki satıb bunlara evi." Xalası gəzidi, gəlibdi. Elə belə onların iyni bu da iyləyibdi. Yəni bu da pintidi. Mən buna lağ etdimmi? O deyətdim: "Ürək yenə dələg." Zən variqin nədən burxulmasını bilməli idi hardan biləydi hələ mən yetkinliyə doğru gedirdim yetkinliyə çatmamış kamillikdən söhbət etmək nə demək bu elm adamları sinəsinə dönürlər mən bütün tarixi hər günə sehrini izah etməyə hazıram deyirlər eşitmişəm deyirlərindən özünü böyənlərin sinəsinə doyanların elimdən xəbər verənlərin dilindən mən o qədər qapılar döyümüşəm ki bir dəfə də yenə də Elimlər Akademiyasına getmişdim. Orda artıq Yaşar Qarayev rəhmətə getmişdi. Onun yerində bilmirəm kim əyləşmişdi. Amma Mavi yerində idi. Fələk məni onunla görüşdürmüşdü. Biraz danışdım, söhbət etdim. Nələrsə dedim, bu yadımdadır deyil. Təbii. Arada bir də gəldim, bir də getdim, çünki o məni rədd etmişdi. Dedilər ki, məhərrəm xəstədir, bürüzdədir. Dedim, yox, yazığın günəcə, fələqdi tələsik cəzalandırdı. Çünki onun Allahın xəbəri ilə onun yanına getmişdi. O da mənə əl ayaq verib, nələrsə demişdi. Rus. Bunun sağalmağını gözlədi. Cəza müddətinin bitən günündə sanki xəbər verdi fələk mənə. Geyindirdi, keçindirdi, qonşu yoburca getdi yol pulu etmək üçün. Bu işi belə həll etdi. Getdim yolda bir maşına əyləşdim. Və üst tutub baxıb Söhbət edə edə. Bu yoluq getdim belə. Elə yolda sürücüyə baxdım, çox yaşlı bir insana mən onu bənzətdim. Dərdindən danışdı. Bunu hökmə necə soğan kimi soyub necə qanını zəli kimi sorub sonra da bırakmıştılar diye dertli dertli tanıştı. Dedi kamaz şoförüydü. Hariçten vurup Erdebil'den gelirdi. Pulum da vardı. Beni şirnihtirdiler. Bilmiyorum hansı kendese kalkoz ettiler. Biri geldi biri gitti. Cibimdeki neyim vardısa onların qarnına getdi getdim düşdüm sələmə gələnləri hümətlə yola salım diye o sələmlə də bütün dünyalığım getdi budur indi məni qocalıq ürüdü kişi məndə çox cavan idi amma səs-i yaşlı bir insana bənzəyirdi küləsiz getdim çatdım bəkiyə mini mahramı oturduğu məkamı gördüm artı dirilibdir kreslosunda əyləşibdir orada da bir iki tük var idi nədənsə söhbətlər etdi tükklərin çiyinlərini qalxıb düşdüyünü gördüm onlara baxır ki yəni siz Qur'anı yaxşı bilirsiniz bu düz mü deyir o da çiyinini çəkib ağzını büzüb sanki başı ilə "Ya Hasan, eləirdi. Yul hassə." Dedi bu gənclərə nə olub idi? O gündə Ruziya xanım gəlmişdi ilmişçi. O da isə deyə əlləşirdi. Məni sanki elə bil tükvurdu. Yavaşca şələpələmi yığdım, döndüm gəncəyə. Zəhər hazırllaşıb getdim Ruziyanın görüşünə. Mənimlə ilk görüşdə mən deyəndə ki Ziya Bünyatov düz yazmayıb. O Allahı tarixi şəxsiyyət belə adlandırmayıb. O mənnə mübahisəyə gəlmişdi. İndi özü isadi mənalara əl atmışdı. Mənahud. Dedi məsləhdə nə şükür yarab dasaldın tələyə. Mənim başımı açdığını məhşisinə öyrətdin ona. Yəni məndə fikirlər tamam dolğun bir yola aparır. Əgər bu dolğun yola getməsə, təbii ki məndə o yol getməzdim. Çünki mənə verilən şuur payında yanlış yolu getmək yoxdur. Qərorum buna. etiyen icazem vermiş. Böyle yerde ben gururumun hakimi olurum. Yalnız imanıma, vicdanıma kul olurum. Hülasa Ruziye ile surağar menim. Çox görüşlərim oldu. Elə belə ürəyim istəyəndə, ayda ayında bir dəfə girərdi onunla söhbət edərdi. Amma o İsanın adını dilə gətirməkdən çəkinərdi. Çünki hökmət adamıdır. Qorxurdu ona zərər gətirərdi. Yəni İsa adı ona zərər gətirə bilərdi, deyə O söhbəti idirdi səkincə, sanki içi dolu idi. İçini kiməsə töküy, söyləyib boşaltmalı idi. Mən də oturdum, onu sona tək dinlədim. Bu səfabı belə qazanım dedim, qazandım da. Allah təala təbii ki mən bu yolda kimsəni qınamıram. Qınasam ən böyük günahada ataram. Bu sirr tama beş parmaq kimi anlayıram. Buna yoxdur. Amma hər kəsin zəhfin düzü üzə çıxmalıdır. Çünki çirki gizlətməklə deyil də üzə çıxarıb təmizləməklə təmiz etmək olar. Onu gizlətsən bax bu xalq Çın. Gördüyünüz kimi çirkab içində yaşayan bu çirkabı izlətmək deyil, tamisləmək lazımdır. Görürsünüz? Eşiqdə çəkməyə iznim yoxdur. Bax bu izlələri mən necə izlətdim? İzlədə bilərəm. Bir quru şuda mərifət qanacaq. Han? Kim evindəki zibili gətirib bura? Bun bax bu kimin evində? İşlənir. Məkan sivil qabona deyil, gəlib bura tökülü. Bu çay qabı. O sok mutul kassı. O pastalar, bu maçaqalar kimin evinin zibilləridir? İndi bakacaklar. Hecaletten, utançlıktan başlarını yere sokacaklar. Ki buradan insanlar geçir. Bu zibile bakıp, yürekleri bulanıp, hallarını karıştırıp ve bunun günahını bu sefi onlar cinlerinde taşıyacaktır. Bunun da özüne mehsus cezası